Daxili İşlər Nazirliyinin Nəqliyyatlı Baş Polis İdarəsində Cinayət Axtarışı İdarəsinin rəisi Cəbrail Vəliyev vəzifəsindən azad edilib. Reportun əldə etdiyi məlumata görə bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov müvafiq əmr imzalayıb. Əmrə əsasən Cəbrail Vəliyev xidməti fəaliyyətində yol verdiyi nöqsanlara görə işdən çıxarılıb. Qeyd edək ki, Cəbrail Vəliyev daha əvvəl Salyan rayon polis şöbəsinin rəis vəzifəsində çalışıb. Xatırladaq ki, Cəbrail Vəliyev Prezident Administrasiyasının ləğv olunmuş İctimai Siyasi Məsələlər şöbəsinin müdiri Əli Həsənovun qaynıdır.